Yuduqdan sonra saçları tam qurutmadan yatmaq həqiqətən çox ziyanlıdır. Mütəxəssislər saçları yuduqdan sonra mümkün qədər tez qurutmağı tövsiyə edirlər. Bəs dostlar, yaş saçla yatmaq hansı ciddi fəsadlara və ya xəstəliklərə yol açır? Bu haqda az sonra məlumat verəcəm. Videoya keçməzdən öncə bu tərs faydalı və marifləndirici videoların davamı üçün kanala abunə olub videonu like etməyi unutmayın. Yaş saçla yatmaq ilk növbədə kəpəyin əmələ gəlməsinə və artmasına səbəb olur. Məsələ burasındadır ki, kəpəyin əmələ gəlməsinə səbəb olan mikroskopik göbələk bir çoxlarımızın baş dərisində yaşayır. Saçlara düzgün baxım göbələyin artmasının qarşısını alır. Lakin nəm mühitdə göbələk tez çoxalmağa başlayır və bu da kəpəyin sürətlə artmasına gətirib çıxardır. Suyun təsirindən saçlar kövrək və zəif olur, tez qırılır. Bu səbəbdən daim yaş saçla yatan insanın saçları cansız görünür, tökülür. Mütəxəssislər suyun təsirini azaltmaq üçün saçları yuduqdan sonra mümkün qədər tez qurutmağı tövsiyə edirlər. Nəm saçla yatmaq səhər boyun və baş ağrılarına səbəb ola bilər. Nəm saçla yatan insanın yastığı artıq suyu özünü hopdurur. Yastıqlarda mikroskopik gənələr yaşayır. Az miqdarda olanda bu gənələr sağlamlığımıza ziyan vurmur. Lakin nəm mühitdə onlar tez çoxalmağa başlayır. Bu gənələr allergiya və hətta astmanın inkişafına səbəb ola bilər. Yaranan bakteriyalar bütün gecə boyu dəriyə hopur, burun və ağıza keçir. Yaş saç ilə yatmaq saçların cansız və solğun görünməsinə səbəb olur. Bundan başqa dərinin babina bakteriyalara məruz qalması, quruluq, sızanaq və qaşınma kimi problemləri yaradır. Odur ki, gecələr saçları qurulamadan yatmayın. Belə dəyərli dostlar, bir faydalı videonun sonuna gəldik. Bizə dəstək üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək. Salamat qalın.